İyulun 13-dən 14-ünə keçən gecə və səhər saatlarında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində şiddətli döyüşlər başladı. Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı bölmələrimizin gördüyü cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilib. Döyüşlər göstərdi ki, Azərbaycan ordusu gözlənilməz hücumun qarşısını almaqda çətinlik çəkmir. Əlbəttə, düşmənin təxribatı nəticəsində baş verən döyüşlərdə itkilər də vermişik. Düşmənə göz dağı olan igid oğullarımız vətən torpağının azadlığı yolunda canlarını fəda edir. Ancaq murdar düşmənin ayağının torpağımıza dəyməsinin qarşısını mərdliklə alırlar. Qürur hissi keçiririk ki, onlar düşmənə tutarlı cavab verir. Dəfələrlə artıq itkilərə məruz qoyurlar. Bugün Azərbaycan xalqı ayaqdadır. Hamı döyüşmək, işğal altında qalan torpaqlarımızı azad etmək üçün ölkə prezidenti Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşmişdir. Ehtiyac olmasa da yüz minlərlə soydaşımız döyüşçülərimizə köməyə getmək istədiyini bildirir. Düşmənə qarşı nifrət, axıdılan nahaq qanların qisasının alınması üçün hamıda döyüşkənlik əhval-ruhiyyəsi hakim kəsilir. Düşmənimiz görür ki, hətta bizim generallarımız və orta çinli zabitlərimiz öz əskərləri ilə bərabər vuruşur. Onları ruhlandırır, şəxsi nümunə göstərirlər. General-mayor Polat Həşimov, polkovnik İlqar Mirzəyev, mayorlar Namiq Əhmədov, Anar Novruzov və başqaları Azərbaycan xalqının yaddaşında əbədi yaşayacaqlar. Onlar döyüş meydanında mərdliklə həlak oldular. Amma döyüşçülərimiz üçün, gələcək nəsillər üçün qəhrəmanlıq nümunəsi qoyub getdilər. Biz şəhid oğullarımızın xatirəsini daim əziz tutacağıq. Siz ey Türk'ün qartalları, qanadların qırılmasın. Vuran əlim, vuran qolum, döyüşlərdə yorulmasın. Siz ey Türk'ün qartalları, qanadların qırılmasın. Vuran əlim, vuran qolum, döyüşlərdə yorulmasın. Ve mən demişəm, öz xoşuyla bizim torpaqlarımızdan çıxmasalar, biz onları iti qovan kimi qovacaq. İti qovan kimi qovacaq.